Biz deməli qeyd etdiyiniz kimi artıq 2022-ci ilin dövlət büdcəsi gelirleri proqnozlaşdırılarkən ve dövlət büdcəsi qəbul olunarkən neftin qiyməti 50 dollarla təsdiq olunmuşdur. İndi isə dünya bazarında neftin qiyməti artırdı ve biz həmişə daimi görmüşük ki, əgər büdcə gelirlerimiz artırsa ve büdcə gelirlerimiz arttığı halda xərclərə ciddi bir deyək ki, ehtiyac yaranırsa, onda əlbəttə büdcəyə yenidən baxılır. Bu praktikamızda bizim var. 2020-ci ildə də büdcəyə artım oldu. Ondan əvvəlki illərdə də, yəni gəlirlər, büdcə gəlirləri artırlar. Və onda da biz gördük ki, deməli, büdcə gəlirləri artırsa, birinci növbədə bir sosial yönümlü xərclərə yönəlir. Yəni sosial yönümlü xərclər əməklərinin artmasına, xüsusilə həssas sosial təbəqənin deməli, büdcəsinin daha da formalaşmasına yönəlir, təqaüdlərə, pensiyalara və bu kimi deməli sahələrə yönəlir. İndi isə mən hesab edirəm ki, bu istiqamətdə əgər bir ehtiyac yaranarsa, büdcəyə yenidən baxılması mümkündür. Yəni büdcənin xərclərinin artırılması. Çünki gəlir artırsa, bu xərclərin artırılması proqnozlaşdırırsa, onu təmin edəcək vəsait, büdcə vəsaiti varsa, bu mümkündür. Digər tərəfdən biz bilirik ki, yəni büdcə bizim neftdən gələn gəlirlərimiz dövlət neft fondunda deməli formalaşır və oradan dövlət neft fondundan da dövlət büdcəsinə transferlər mümkündür daimi və mən hesab edirəm ki, yəni əgər bir daha fikri təkrarlayıram, xərclərimizlə bağlı hər hansı bir bu ilin 2022-ci ilin dövlət büdcəsinin xərclərinin artırılması zəruriyyəti yaranarsa, onun maliyyə təminatı var və bu da praktikada olub ki, bu hal baş Bəli, verir. bəli. Aydın Bey, siz qeyd elədiniz, yəni belə bir təcrübə var, yəni əlavə olaraq xərcləri yenidən nəzərdən keçirmək, eyni zamanda xərclərin artırılması və hazırki vəziyyətdə baxdıqda neftin qiyməti də buna imkan verir. Belə olduğu halda biz az əvvəl düzdür, Avrozonadakı inflyasiyadan danışdıq, amma təkcə Avrozonada deyil, həm pandemiya yekunlaşmadan Rusiya-Ukrayna müharibəsi başlaması qlobal olaraq bazarlarda bir bahalaşmanı gətirib çıxarıb deyə bilərik ki, Azərbaycandan da bu yan keçməyib. Sizcə və neftin qiyməti də nəzərə alsaq 100 dollar üzərindədir. Əgər dəyişikliyə gedilərsə, xərclər artırlarsa, yəni xüsusən də sosial sahədə yeni əlavələrin edilməsi gündəmdədirmi? Yəni belə desək, məlumatlar kütləvi informasiya vasitələrinin yayıldıqca biz müzakirə edirik. Bir də bu müzakirənin pərdəarxası məqamlar var. Sizdə hansı məlumatlar var? Belə bir məsələ gündəmdə varmı? Xüsusən sosial Yəni bilirsiniz ki, indiki halda biz 2021-ci ilin dövlət büdcəsinin xərclərinin təsdiqi ilə bağlı birinci oxunuş keçdi, indi ikinci və üçüncü oxunuş olacaq. Yəni, belə deyək ki, bununla bağlı hər hansı konkret bir məsələ müzakirə olunur. Sadəcə olaraq biz zəruriyyət yaranarsa və bu halında olacağını istisna etmirik. Zəruriyyət yaranarsa. Yəni, vəsaitimiz var, həm bizim eyni zamanda gəlirlərimiz də proqnozdan artıq daxil olur. Özünüz bilirsiniz ki, birinci rübün yekunları çox ürək açan oldu. İndi 6 aylık yekunlarda gəlirlər baxımından. O da qane edici səviyyədə olacaq. Yəni, proqnozdan artıq bizim təkcə neftdən yox, qeyri-neft sektorumuzdan da gəlirlərimizin proqnozdan artıq daxil olmasını müşahidə edirik. Elə ki qaldı bununla bağlı hər hansı bir məsələnin müzakirəsi, bu təmsil olduğum komitədə hələ ki belə bir məsələ müzakirə olunmur. Müzakirə olunan məsələ sizin də televiziyanın əməkdaşları orada iştirak edir və 2021-ci ilin dövlət büdcəsinin təsdiqi ilə bağlı məsələlər müzakirə olunur. Bir daha o fikirə qayıdıram. Zəruriyyət yarandığı halda bu kimi praktika var və büdcəyə artımla bağlı məsələlərə baxıla bilər.